Salam, hörmətli qrup üzvləri. Qənimətin yazdığına əlaqəli bir kəlmə deyim, Çağlar bəy. Bu yazmışdı, düzdür. Yəni bu oyun qurmuşdu, amma biz oyunu bilirdik və təşkilat komitəsində də biz ona narazılığımızı bildirmişdik və ona həmin o qələti dəyərləndirdik, həmin o statusu da sildirdik. İlham bəy də danışdı. Mən də danışdım. Yəni bu yoluna qoyuldu. Yəni onların qurulan oyunu pozuldu. Tədbiri İlham bəy açılışını eləyir və İlham bəy aparacaq. Yəni orada belə deyək, verilən sözlər də İlham bəy veriləcək. Foyada oturan 3 təşkilat komitəsindən hər hərdən bir insan oturacaq. Amma tədbirin aparılması da, tədbirin sona yetirilməsinin hər bir şeyi İlham bəydə olacaq. Yəni qənimətin hansı bir oyun qurmasından asılı olmayaraq, onların qurduğu oyun inşallah keçəsi də deyil və keçə də bilməz. Çünki Qənimət də özü zəng elədi, üzr istədi etdiyinə görə İlham bəydən də. Yəni ki, çox da yazılanlara baxmaq lazım deyil. Əsas bizim gücümüz orada, bizim sayımızın çox olmasıdır. Yəni bəllidir ki, müəyyən qədər belə deyək, hökumət müsavatdandırsa əlikəlliyə önəm verir. O da bəllidir və 26-cıdakı tədbirdə qənimətin müəyyən bir oyun oynamaları da bizə bəlli idi. Amma bunu İlham bəy də danışdı. Hər bir şey qaydasındadır. Bizə düşən tədbirə kütləvi şəkildə iştirak etmək və orada AKM-in gücünü və müsavatın gücünü göstərmək və orada müəyyən bir belə deyək, hər hansı bir iş qurulubsa, onu da pozması bizim dostlarımızdan asılıdır. Yəni bizim sayımızdan asılıdır. Çağlar bəy, narahat olmayın, hər şey yaxşı olacaq. Əsas bizlərin iştirak etməsidir. Yanvarın 26-sında Almaniyanın Frankfurt şəhərində Məhəmməd Əmin Rəsulzadənin doğum günü ilə bağlı qalmaqallarla yadda qalan tədbir keçirilib. And, Müsavat, AKM və DAS təşkilatlarının keçirdiyi tədbirə toplaşanlar Rəsulzadəni anmaq yerinə daha çox 90-cı illərdə bazar parlamentində olduğu kimi mikrofon davası ediblər. Belə ki, tədbir müştərək olsa da andın rəhbəri Qənimət Zahid Facebookda yazdığı statusda təşkilatçı kimi təkcə öz qurumunu göstərmişdi. Bundan sonra diaspora dairələri daxilində Müsavat AKM-ın aparıcı funksionerlərindən olan Əli Quliyevə aid Zahidin qələt etdiyini deyən səs yazısı yazılıb. Səs yazısında Qənimət Zahidin yazdığı statusu sildiyi, buna görə üzr istədiyi bildirilir. Bundan başqa qarşıdakı tədbirdə birləşərək AND təşkilatına təpki göstərməsinin zəruriliyinə diqqət çəkilir. Digər məqam isə ondan ibarətdir ki, tədbirə qatılan müxtəlif düşərgənin funksionerləri onun məğzindən çox kimin tədbirə daha çox iştirakçı gətirməsi barədə münasibətlərə başlayıblar. Bəzi iştirakçıların bildirdiyinə görə tədbirə 400-500 nəfər qatıldığı deyilsə də, əslində say heç 140 nəfəri ötməyib.